Selam izleyiciler. Bu videoda bugün yani 8 May 2022 tarihinde geçirilmiş güven sınav imtihanında 11. sınıf 1. grupa düşen kimya sorularını izah edeceğim. Sorular nispeten evvelki sınavlara bakanda asandı. 61. sualdan itibaren başlayalım. Başlamazdan önce onu da qeyd edeyim ki eğer PDF'i özünüz işlemek istəyirsinizsə, sınavı İzahdan önce özünüz işlemek istəyirsinizsə, kimya sizin için Telegram kanalından indirebilirsiniz. Kanalın linkini de aşağıda yerleştiririm. 61. Sikloheksan ve benzol ifadeleri maddelere uygun olarak Ehlers-Venn diagramında qeyd edin deyir. Siklik quruluşa malik karbohidrogenlerdir. Her ikisi siklik quruluşa malikdir. Bəli, biri sikloalkandır, biri de aromatik karbohidrogendir. Yani birinci müddəə gedir 2'ye. 2'de deyir karbon atomları sp3 hibrid vəziyyətindədir. Bu sikloheksana aiddir. Benzolda sp2 hibridləşməyə malikdir karbon atomları. 3'de deyir karbonlar arasında sigma rabitələrin sayı karbon atomlarının sayına bərabərdir. Mən burada həm sikloalkanın quruluşunu çəkim, həm də benzolun quruluşunu çəkim. Deməli sikloheksanda bu nöqtələrdə CH2-lər yerləşir. Benzolda isə bu nöqtələrdə CH-lar yerləşir. Yəni benzol C6H6-dır, sikloheksan isə C6H12-dir. Fərq etməz karbonların arasında elə karbonların sayı qədər, yəni 6 dənə sigma rabitəsi var. Həm sikloheksanda, həm də benzolda. Yəni bu müddəa da hər ikisinə aiddir. Hidrogen ilə birləşmə reaksiyasına daxil olur. Bu benzola aid olacaq bu müddəa. Çünki sikloalkanlarda siklopropan və siklobutan birləşmə reaksiyasına daxil olur. Hətta siklopentan da hidrogenlə birləşmə reaksiyasına daxil olur. Amma sikloheksan hidrogenlə birləşmə reaksiyasına daxil olmur. Çünki sikloalkanlarda belə bir xassə var. MR artdıqca birləşmə reaksiyası çətinləşir, əvəz etmə reaksiyası asanlaşır. Yəni sikloalkanların ilk 3 nümayəndəsi, bayaq da adlarını çəkdim, siklopropan, siklobutan və siklopentan hidrogenlə birləşmə reaksiyasına daxil olur. Sikloheksandan etibarən isə hidrogenlə birləşmə reaksiyası baş vermir. 5-də deyir, heksen ilə siniflər arası izomerdir, bu da sikloheksana aiddir. Ümumiyyətlə, sikloalkanlar alkenlərlə siniflər arası izomerlik əmələ gətirirlər. 2, 5, 1, 3, 4 cavab Y variantıdır. 62-ci sual. 2X parçalanır Y və 2Z-ə. Proses endotermikdir. Reaksiyanın tarazlığını sağa yönəltmək üçün verilənlərdən hansını azaltmaq olar? Təzyiqi. Baxırıq, təzyiqi azaldanda tarazlıq həcmin az olduğu tərəfdən çox olduğu tərəfə yönəlir. Bizim reaksiyada da sol tərəfin həcmi azdır, yəni başlanğıc maddələrin. Sağ tərəfin, yəni məhsulların həcmi çoxdur. Solda 2 mol qaz var, sağda 3 mol qaz var. Yəni təzyiqi azaltsaq, tarazlıq azdan çoxa yönələcək. Bu da o deməkdir ki, sağa yönələcək. Bəli, bu ola bilər. Reaksiya aparılan qazın həcmini azaltsaq, təzyiqi artırmışıq deməkdir. Təzyiqi artıranda tarazlıq həcmin çox olduğu tərəfdən az olduğu tərəfə yönəlir. Yəni sola. Bu olmaz. Temperaturu azaltsaq endotermik reaksiyada tarazlıq sola yönələr. Temperaturu artırsaydıq sağa yönələrdi. Və 4-də Y-ın qatılığını azaltsaq Y-ın olduğu tərəfə yönələr. Yəni elə sağa yönələr. 1 və 4 doğrudur. 63. Kalsiyum 3X2'nin molyar kütləsi 148'dir. X'in nisbə atom kütləsini tapmalıyıq. Və karbonun atom kütləsi 40'dir. Deməli, karbon deyirəm, çaşdım, özür istəyirəm. Kalsiyumun kütləsi 40'dir. 3 dənə kalsiyum var. 3 vur 40. Plus 2 dənə də X var. 2X yazıram elə. Bərabərdir 148'ə. Buradan da belə çıxır ki, 2X bərabərdir. 148 çıx. 120'yə, yəni 28'ə. X də bərabərdir 14-ə. Cavab A variantıdır. 64-də deyir, glukoza üçün doğru deyil, hidrolizə uğrayır doğru deyil. Ümumiyyətlə, monosaxaridlər hidrolizə uğramırlar.
Disakaritler ve polisakaritler hidrolize uğrayabilirler. 65. Hansı halda duz alına bilməz? A'da gümüş xlorid, gümüş bir xlorid çöküntüsü və nitrat alınır. B'de mis 2 xlorid və su alınır. Əsasi oksidlə turşu reaksiyası gedər. Çünki əks xassələrdir. C'de bu birləşmə reaksiyası da ola bilər. Yəni turş duz da alına bilər, normal duz da alına bilər. Başlanğıc maddələrin mol nisbətlərindən asılıdır. Yəni sonuçta duz alınacaq. Natrium karbonat da alına bilər. Əgər natrium OH-ı 2 mol götürsək. D-də baryum sulfat alınacaq. Bu da duzdur. Amma Y-də dəmir sinki sıxışdırıb çıxara bilməz. Çünki sink daha aktivdir. Cavab Y. 66. Almaz üçün doğrudur. Atom kristal qəfəsinə malikdir. Bəli. Ümumiyyətlə, karbonun 4 allotropik şəkil dəyişməsindən 3-ü atom kristal qəfəsinə malikdir. Almaz, grafit və karbin. Bir dənə füllərə molekul kristal qəfəsinə malikdir. 2-də deyir, karbonun allotropik şəkil dəyişməsidir. Bəli. Elektrik cərəyanını yaxşı keçirir, deyir, səhvdir. Ümumiyyətlə, almaz qeyri-elektrolitdir. Grafit yaxşı keçirir. Karandaş istehsalında istifadə olunur. Bu da deyil, grafitdir o. Cavab 1-2 olacaq B variantı. 67. Propinin 1 molunun tam yanması prosesinə əsasən doğru verilmiş ifadələri müəyyən edin. Deməli, propin C3H4. 1 molunun tam yanması zamanı alınacaq karbon qazı və su. Əmsallaşdırsaq, bura 3, suya 2, sağda oldu 8 oksigen atomu, oksigenə 4 verdik, bitdi. 3 mol karbon qazı alınır, düzdür. Görürük burada, 3 mol karbon qazı alınır. 3 mol su alınır, xeyir, 2 mol su alınır, səhvdir. 11 mol oksigen reaksiyaya daxil olur, bu da səhvdir. 4 mol oksigen daxil olur, cavab yalnız 1, A bəndi. 68-də deyir, mürəkkəb efiri müəyyən edin. Əgər COO, əgər bu qrupun solunda və sağında karbohidrogen radikalları varsa, bu mürəkkəb efir olacaq. Cavab da A variantıdır. B-dəki karbon turşusudur, C-dəki ketondur, D-dəki nitro birləşmədir, Y-dəki də sadə efirdir. 69-da deyir, hansı maddələr adi şəraitdə eyni aqregat halındadır? Təbii ki, xlor da qazdır, flor da qazdır. Cavab 1 və 4 olacaq. Brom mayedir, yod isə bərkdir. 70. 24x elementinin dövrü sistem cədvəlində mövqeyini müəyyən edin, deyir. X-in konfigurasiyasını yazaq 24-də uyğun olaraq. 1S2, 2S2, 2P6, 3S2, 3P6, 4S2. 2 və 3-də 4 yaza bilərdim, amma 24-cü elementdə 4-cü təbəqənin S yarım səviyyəsində 2 elektron mövcud ola bilmir. 4S1, 3D5 yazacağım və son təbəqəyə baxırıq. Deməli, son 4S-dən etibarən baxırıq. 4-cü dövr, 6-cı qrup 1 və 5-in cəmi. Bir də son yarım səviyyə D olduğuna görə buna deyəcək B yarım qrup. Yəni, 4-cü dövr 6B-də yerləşir. Cavab D variantıdır. 71-də deyir ki, hansı duzun suda məhlulu lakmusu qırmızı rəngə boyayar? Qırmızı rəngə boyaması üçün zəif əsas qüvvətli turşudan ibarət olmalıdır. Yəni, turş mühit əmələ gəlməlidir. Natrium nitrat qüvvətli əsas qüvvətli turşudan yaranıb. Neytral mühit. Natrium xlorid qüvvətli əsas qüvvətli turşudan yaranıb. Neytral mühit. Kalsium sulfat ümumiyyətlə həll olmur, çox zəif həll olur. Həm də qüvvətli əsas və qüvvətli turşudan yaranıb. Lap həll olsaydı belə, yenə də neytral mühit verərdi. D bəndi kalium karbonat qüvvətli əsas zəif turşudan yaranıb. Bu qələvi mühit olacaq. Lakmusu göy rəngə boyayacaq. Və Y bəndi dəmir 2 xlorid zəif əsas qüvvətli turşudan yarandığına görə turş mühit əmələ gətirir. Lakmusu da qırmızı rəngə boyayır. Cavab Y bəndidir. 72-ci sual. Polipropilen makromolekulunda karbon atomlarının sayı 24 mindir. Polimerləşmə dərəcəsini tapmalıyıq.
Polipropilen formülü bu cürdü. En sayıda. Yani elementar halkasında 3 karbon atomu var. Polimerleşme derecesi neçə olmalıdır ki toplam 24.000 karbon atomu olsun? Təbii ki 3'ü 8.000'e vursaq 24.000 edər. Deməli cevap 8.000'dir. A variantı. Hansı duzun parçalanmasından metal əmələ gəlir? Verilən bütün duzlar nitrat duzlarıdır. Biz də bilirdik ki, əgər nitrat duzu passiv metalın duzudursa, onun parçalanmasından sərbəst metal əmələ gəlir. Bu da burada da mis istisnada özünü orta aktiv kimi aparır. Yəni misdən başqa digər passiv metallar gümüş, civə ola bilər. Burada da cavab olacaq civə, 2 nitrat, C variantı. 74. Maddəni beynəlxalq üsulla adlandırın. Burada öncə spirtdir, bir atomlu doymuş spirtdir, uzun zəncir seçməliyik. Və uzun zəncir seçərkən diqqət etməliyik ki, hidroksil qrupunun birləşdiyi karbon atomu da uzun zəncirə daxil olsun. Belə getsək 5 karbon olar. Belə də getsək 5 karbon olar. İndi hansı tərəfə getməliyik? Bura qədər gəldik. Sağa getsək sol tərəfdə böyük bir radikal qalar. İzopropil 3 karbondan ibarət radikal qalar. Amma sola getsək kənarda qalan ən böyük radikal 2 karbonlu olacaq. Ona görə də sola getməyi seçirik. O kənarda böyük yox, xırda radikallar qalsın. Rəqəmləyəndə OH yaxın olan tərəfdən rəqəmləyəcəyik. 1, 2, 3, 4, 5. İndi kənardakı radikallara baxaq. Öncə metil, 4 metil, sonra etil, 3 etil və zəncirin adı 5 karbon olduğuna görə pentanol, ən sonda da hidroksilin yeri 2. 4 metil, 3 etil, pentanol 2. Cavab D. 75-ci sual. 10'da 5 mol etan. Yəni C2H6. X litr azotdan ibarət. Qarışığın kütləsi 57 qram olarsa, X-i müəyyən edin. Azotun həzmini tapmalıyıq. Etanın emeri 30'dur. Burada verilən ayırlara əsasən özünüz də tapa bilərsiniz. 10'da 5 mol etan olacaq 15 qram. Deməli, 57 qram qarışığın 15 qramı etandırsa, 57 çıx 15, 42. 42 qram azot var. Azotun da emeri 28'dir. Ayrı 14 verilib. 1 molu 28 qramdır deməli. Yəni 42 qram azot 1,5 moldu. O da eləyir 33,6 litr. Cavab D. 76 A mol amonyak və 2 mol ortofosfatdan amonyum dihidroortofosfat alınıb. Öncə reaksiyanı yazaq. Amonyum amonyakla ortofosfatın reaksiyasını yazıram. Və alınır amonyum dihidroortofosfat. NH4H2PO4. Əmsallaşdırmağa ehtiyac yoxdur. 1-1-1 şəklində olacaq. Əgər reaksiyaya 2 mol ortofosfat daxil olubsa, elə 2 molda amonyak daxil olmalıdır ki, nisbət 1-in 1-ə nisbəti olsun və amonyum dihidroortofosfat alınsın. Yəni A bərabərdir 2-yə. 77-də deyir, ikili amindir. Metil, etil, amin. NH, CH3, CH2, CH3. Metil, etil, amin. 78. 10'da 5 molu 29 olan aldehid verilib bizə. Deyir, aldehidin kütləsinin mol sayından asıllıq qrafiki verilib, aldehidi müəyyən edin. Əgər bu aldehidin 10'da 5 molu 29 qramdırsa, deməli 1 molu da 58 qramdır. Aldehidlərin ümumi formulu CnH2NO-dur. Yəni
Ümumi formula əsaslanaraq M-i tapmaq istəsək 14M plus 16 yazmalıyıq. Bu da 58 olarsa 14N 42 olar. N də 3-ə bərabər olar. Demək ki, propanol imiş. 79. Su və amonyak molekulları üçün doğrudur. Suyun quruluşu bu cürdür, yoldaşlar. Amonyakın quruluşu da bu cürdür. Oksigen və azot atomlarının valentliyi eynidir deyir. Amma görürük ki, oksigen 2, azot 3 valentlidir. Deməli, 1 səhvdir. Rabitələri yalnız sigma rabitələrdir. Görürük ki, 3-ü də yəni rabitələrin hamısı tək qat olduğuna görə sigma olacaq, düzdür. Rabitələrin əmələ gəlməsinə bərabər sayda elektron sərf olunur. Suda 4, amonyakda 6 elektron sərf olunur. Hər rabitəyə 2 elektron hesablasaq. Yəni 3 düz deyil. Rabitələri polyar kovalent rabitələrdir deyir. Bəli, müxtəlif qeyri metallar arasında yarandığına görə polyar kovalent rabitələrdir. Cavab olur C. 80. İzoprem molekulunda karbon atomları hansı hibridləşmə vəziyyətindədir? İzoprem formulu. İki qat rabitənin ətrafında olan bu 4 karbon sp2 hibrid vəziyyətindədir. Bu karbon isə sp3 hibrid vəziyyətindədir. sp2 və sp3 cavab Y. 81. Müəyyən temperaturda X duzunun 200 gram 10%-li məhlulunu doymuş hala gətirmək üçün məhlulda əlavə olaraq 16 gram X həll edilir. Həmin temperaturda X-in həll olma əmsalını müəyyən edin soruşulur. Birinci məhlulumuz 200 gram 10%-lidir. Yəni burada 20 gram X var, 180 gram da su var. Daha sonra 16 gram X həll olunur. Deməli, məhlulda 32 gram X olur. Üzr istəyirəm, 36 gram X olur. Sonra da KH-ı tapmalıyıq, həll olma əmsalını tapmalıyıq. 36 bölü 180 vurulsun 1000, bu da olur 200 gram böl litr, yəni A variantı. 82. Hansı reaksiyadan oksid alınır? A bəndi, xlor oksigenlə reaksiyaya daxil olmur. B bəndi. Alüminiumun amalqaması suyla reaksiyaya daxil olanda alüminium OH3 və H2 alınır. Buradan oksid alınmır. C bəndində ferrum 3O4 və H2 alınır. Bəli, bax cavab elə budur. Qarışıq oksid alınır. D bəndində kalium oksigenlə reaksiyaya girəndə superoksid alınır. E bəndində də reaksiya getmir. 83. Buten 1 üçün doğru ifadələri müəyyən edin. Çəkirəm buten 1-in formulunu. Kalium permanganatın suda məhlulunu rəngsizləşdirir. Bəli, alkend isə rəngsizləşdirəcək. Ümumi formulu SnH2n-2-dir. Xeyr, SnH2n-dir. Sistrans izomerliyi əmələ gətirir. Bu da düz deyil. Çünki iki qat rabitənin solundakı karbona eyni radikallar birləşib. 2 dənə hidrogen. 4-də deyir propen ilə homologdur. Bəli, o da alkendi, bu da alkendi. 5-də deyir su ilə reaksiyasından butanol 2 alınır. Bəli, Markovnikova əsaslanaraq iki qat rabitənin ətrafındakı karbonlarda gedəcək reaksiya. Suyun hidrogeni buten 1-in birinci karbonla birləşəcək. Çünki onun hidrogeni çoxdur. İkinci karbonda bir hidrogen var. Amma birinci karbonda iki hidrogen var. Deməli, hidrogen hidrogeni çox olan karbona birləşəcək. OH isə hidrogeni az olan karbona birləşəcək. Yaranacaq CH3, CHOH, CH2, CH3. Yəni, butanol 2. Cavab 1, 4, 5. 84-də deyir 90 gram sirkə turşusu. Neçə mol natrium hidroksidlə tam reaksiyaya daxil olar? Sirkə turşusu bir əsaslı turşudur. Natrium OH da bir turşulu əsasdır. Reaksiyaya gedəcək CH3COO natriumun alınması ilə və suyun alınması ilə. Əmsallar deyilə hamısı 1-dir. Yəni, 1 mol sirkə turşusu 1 mol natrium OH ile tam reaksiyaya daxil olar. Bu da o deməkdir ki, 60 gram sirkə turşusu 1 mol natrium OH ile reaksiyaya girir. Bəs
90 gram sirke turşusu neçə mol natrium OH'ları reaksiyaya girer? Bu da tabii ki 1,5 mol olacak. 85. sual. Metallar verilib natrium ve alüminyum. 1 molun artıq miqdarda xlorid turşusu ile reaksiyasından alınan hidrogenin həcmi V1 ile V2'nin cəmi soruşulur. Natrium plus H klor. Xlorid duzu ve hidrogen alınır. Əmsallar 2, 2, 2 şəklindədir. Alüminyum ve H klor. Alınır alüminyum klor 3 ve H2. Əmsallar 2, 2, 6 ve 3 şəklindədir. Deməli 1 mol natriumdan alınacaq yarım mol hidrogen. Çünki 2 mol natriumdan 1 mol hidrogen alınır. Və 1 mol alüminyumdan alınacaq 1,5 hidrogen. Çünki 2 alüminyumdan 3 hidrogen alınır. Toplam 2 mol hidrogen alınır. O da 44,8 litre deməkdir. 86'da deyir endotermik proseslərdir. Kondensləşmə. Kondensləşmə qazdan mayeyə keçiddir. Ümumiyyətlə qazdan mayeyə, mayedən bərkə bu keçidlər eksotermikdir. Bərkdən mayeyə, mayedən qaza olan proseslər endotermikdir. Yəni kondensləşmə eksotermikdir. Yanma, istiliyə ayrılır, eksotermikdir. Hidrogen-hidrogen rabitəsinin qırılması. Bəli, bu endotermikdir. Qırılma, parçalanma, bunlar endotermik proseslərdir. Azotun oksigenlə reaksiyası istisna reaksiyadır. Birləşmə olsa da endotermikdir. Donma isə bayaq da dedik, mayedən bərkə keçid eksotermik prosesdir. Bu da olmaz. Cavab 3 və 4 olacaq. 87. Kükürd atomunun oksidləşmə dərəcəsi mənfi 2, müsbət 4, müsbət 6. Sulfatda hidrogen müsbət 1, oksigen mənfi 2-dirsə kükürd müsbət 6-dır. Yəni A gedir 3-ə. H2S-də hidrogen müsbət 1-dirsə kükürd mənfi 2-dir. SO2-də oksigen mənfi 2 olsa kükürd müsbət 4-dür. S-flor 6-da flor mənfi 1-dirsə kükürd müsbət 6-dır. Və S8-də kükürd 0-dır. Çünki bəsitdir. Bu heç ara getməyəcək. Situasiya suallarına gəldik. Nə deyir situasiyada? 19,2 gram kalsiyum karbidin su ilə reaksiyasından alınan X qazı tərkibində artıq miqdarda brom olan bromlu sudan keçirilir. Deməli, kalsiyum karbidin su ilə reaksiyasını bilməyimiz lazımdır. Alınacaq kalsiyum hidroksid və C2H2. Bu sual ümumiyyətlə çox düşür bu reaksiya. Səhv etmirəmsə, inişil qəbula düşmüşdü. 19,2 gram kalsiyum karbid var. Su ilə reaksiyaya daxil olur və X qazı alınır. Deməli, X qazı asetilendir. X-in alınması reaksiyasının tənliyini yazıb əmsallaşdırın. Daha burada yazmışıq və əmsallaşdırmaq üçün suya 2 yazmaq lazımdır. Bir də daha yazmıram. 88-in cavabı bu cür. 89-da deyir, X-in bromlu suyu rəngsizləşdirməsi zamanı əmələ gələn maddənin formulunu və beynəlxalq üsulla adını yazın. Deməli, asetilen tərkibində artıq miqdarda brom olan bromlu sudan keçirilirsə, 3 qat rabitədən ikisi qırılacaq, biri qalacaq. Yəni, karbonların hərəsinə 2 brom birləşəcək. Beynəlxalq üsulla adı belə olacaq. 1, 1, 2, 2, tetrabrom, etan alınan maddənin beynəlxalq üsulla adı. Və 90-cı sualda deyir ki, bromlu suyun kütləsi neçə qram artar? Asetilenin miqdarı qədər artar. Və biz asetilenin miqdarını buradan tapacaq. 19,2 gram kalsiyum karbidin su ilə reaksiyasından neçə qram asetilen alınırsa, alınan bu asetilen bromlu sudan keçirilir və miqdarı asetilenin miqdarı qədər artır. Deməli, 19,2 gram kalsiyum karbidin su ilə reaksiyasından neçə qram asetilen alınır? Sualımız budur. Kalsiyumun ayrı 40, karbonun ayrı 12-dirsə, kalsiyum karbidin emeri 64-dür. Asetilenin emeri isə olacaq 26 gram.
Tənasüblə buradan x-i tapırıq. Cavab olur. Elə o. Deməli, 10-da 3-dürsə, bu da 10-da 3 olar. 26 vur 3. 78. X-da bərabərdir 7, 10-da 8 qrama. 90-cı sualın cavabı olacaq 7, 10-da 8. Burada izah etmək lazımdır ama. Belə, bütün sualları izah etdim. Yenə təkrar edirəm, sualları Telegram'dan indirib özünüz işləyə bilərsiniz. Kimya sizin üçün kanalından. Növbəti videolarda görüşənə dək hələlik.